Gel bir odaş yandır ay Allah ay Allah. Ne elinden tutan oldu, ne de kanı durdu. Bilirsiniz neyledi? Ay aşuraya gelenler. Kaldırıp çöğneyini, tasıyla gözden o kanı. Silmemiş sesladılar, süde veriyorum diyordu. Her mele ofu boy kemane, al Hüseyin'in yüreğin nişanan. Titriyen eller ile sandı nişanı teraza. Dedi bir oxdu bu ox, döşde gerek qabri qaza. Vurmuşam mislini bir sazda gahat bir boğaza. Tilliden ayrılıp ox, göyde dedi mabeyla. Biz gidip tellide Zeynep de dedi ya Zeynep. Deydi o peykan hedefe, sineden çıkmadı baktı, ağa sevdi de sevme. Gattini eydi yayma mezeme, özüm buyurum sen ceddimin ahir vidasından çok okuyun. Ceddimin ahir rozesinden çok okuyun. İmam-ı Cefer-i Sadık ola diyen padaha barına mı gözden Allah ki ceddimin ahir müsibeti de şimdi ağlamıyor. El garaz her neydi deydi o peykan hedefe, siz sineden tıkmadı vakti ağa semti necefe. Kaddini eydi bana bak, aparıp ellerini dal tarafa. Arifar dikkat ele, al sözümü şeyvelece. O kızaydıysa küreyde dedi yandım velece. Nele yandım haydede, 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 haydede. Allah Allah. Zeynep'in indi de hicran oxu kalbim paralar. Seyyidim ağam buyurdu gördü şimrelde kılıç. Başı bedenden aralar. Dedi ay zalim utan bez bezdi bu saysız yaralar. Çıkmışam Turi Sina üstüne. Çıkmışam, çıkmışam erşe kuda üstüne yoktu haberin. Tur-i Sina'dı bu yer, Paris Uğan çekmelerin. Özümü koy, başı üstte yetirip çezme dayan. O başı toprağınızdan götürürüm, çezme dayan. La egerler bir kara desmel getirip çezme dayan. Boğazı yaradık düz, bir eşidim sözlerini. Öldüler kusse beni, bağlamasam gözlerini. Yoktu imkan, balalarım getirin mektelini. Görersen bu adetti, biri dünyadan vida eleyende. İsteyenler, azizler gelir ondan vida eleyer. Hanım Zeynep dedi, dayan aman, di dayan. Arzu sine yetirim ağam. Dayan aman, di dayan. Arzu sine yetirim. Gidin balalarını baş üstüne getirin. Her yerde sen utaz azla ya Hüseyin. Hüseyin, Hüseyin, Hüseyin. Der ya Hüseyin, ne kurban. Sen ne içine istiyorsun?
istəyəcəm, eyvay Hüseynim istəyəcəm, sonra inşallah bu gözəl sinə vuracaq. Dərya Hüseynə qurban, Səhra Hüseynə qurban, Taha Hüseynə qurban, Heydər Hüseynə qurban. Viranədə səsalə, Zəhra Hüseynə qurban, Qolsuz yatan su yüzdə mən, Səqqa Hüseynə qurban. Məzlum Hüseynim ey vay, Açan Hüseynim ey didir və qurban. Məzlum Hüseynim ey vay, Açan Hüseynim ey Məzlum Hüseynim, Məzlum Hüseynim ey Ad canı Zeynim ey vay, Ad canı Zeynim ey vay, Yerler Hüseyin'e kurban, Göyler Hüseyin'e kurban, Cüzar-ı Kerbeladır, Güller Hüseyin'e kurban. Peygamberin şəbihi Əkbər Hüseynə qurban Üz göz qana bayanmış Əsgər Hüseynə qurban Məzlum Hüseynim ey vay Əkşan Hüseynim ey vay Məzlum Hüseynim ey vay Açan Hüseyin Uca de, uca de Məzlum Hüseynim ey vay Açan Hüseyin Can Məzlum Hüseynim ey vay Açan Hüseynim ey vay Su üstdəki kəsilmiş Su üstdəki kəsilmiş Əllər Hüseynə qurban Dəryada qana batmış Ləşkər Hüseynə qurban Dərya Hüseynə qurban Səhra Hüseynə qurban Taha Hüseynə qurban Heydər Hüseynə qurban Ey vay Hüseynim ey vay Ey vay Hüseynim ey vay Ey vay Hüseynim ey vay Hüseynim ey vay Yaraların axar qanı Hüseynim var Hüseynim Bugün aşura de Yaraların axan qanı Gələk hamı deyəm, ama gəlmirsən bura gələk deyəsən Yaraların axan qanı Qurban olum sənə Vay edər günləri meydanı Macın qurban başın hani Ay Hüseynim vay qəribim vay Ay Hüseynim nur yeynim vay Sinan üstə yaran soxdi Tamam onu zəvun Hüseynim vay, Hüseynim vay Susuz əldə ölən qardaş Hüseynim vay, səsinə qurban Yaran
kardeş. Hüseyin var, Hüseyin var. Hani antilehen kardeş. Hüseyin var. Sesime kurban. Hüseyin var, Hüseyin var. Seni öldürdü düşmen seniz, sen öldün düşmenin kaldı. Seni öldürdü Kemal'di. Yüzü üstten neden saldı can ağaçlar güvenim. Hüseyin vay, Hüseyin vay, garibim vay. Hüseyin vay, Hüseyin vay. Hüseyin vay, garibim vay. Hüseyin vay, Hüseyin vay. Selam ey Sultan Ebelfenz. Selam ey Sultan Ebelfenz. Şehid ey Kur'an Ebelfenz. Şehid Kur'an Ebelfenz. Hüseyin'in meyhanesinden, Hüseyin'in meyhanesinden şarab mastan Ebelfenz. Şarab mastan Ebelfenz. Diğer her an Azerbaycan adı ve kurban. Uzanan diğer her an bunu hani çok istedim benden dedim gözüm ister. Bilen diğer her an Azerbaycan selam ey Sultan Ebelfenz. Selam ey Sultan Ebelfenz. Şehid Kur'an Ebelfenz. Şehid Kur'an Ebelfenz. Hüseyin'in meyhanesinden, Hüseyin'in meyhanesinden şarab mastan Ebelfenz. Diğer her an Havzeri Baycan bir daha. Niye demişsin sen hemen canım kurban? Niye böyle cüz vermişsin sen Süme? Kurban ya Ebelfenz, semada server Ebelfenz, semada server Ebelfenz, yer üstüne lencer Ebelfenz, yer üstüne rehber Ebelfenz. Gülü heyder, Zeynep Dilber, mahi hoş manzar ya Ebelfenz. Gülü heyder, Zeynep Dilber, mahi hoş manzar ya Ebelfenz. Diğer her an Sultan Ebelfenz. Selam ey Sultan Ebelfenz. Şehid Kur'an Ebelfenz. Şehid Kur'an Ebelfenz. Hüseyin'in meyhanesinde, Hüseyin'in meyhanesinde şarab mastan Ebelfenz. Diğer her an Azerbaycan. Ay Azerbaycanlılar, niye demiyorsunuz? Niye demiyorsunuz? Bir
Kulağım din hey darilan Kulağım din hey darilan Gözü çıksın hey barilan Gözü çıksın hey barilan Tamami ellerden artık Tamami ellerden artık Seni ister azariler Seni ister azariler Zaman sensen, kahraman sensen Zavidan sensen oh! Zaman sensen, kahraman sensen Zavidan sensen Az yer az Diğer her an Havzeli baytan Ya ebedi gönül Adun her derde devadi Adun her derde devadi Kapımda şahlar gedadi Kapımda şahlar gedadi Gözel sensen, bir bedel sensen Tek başa gelsen, ya ebel fers Diğer her an Azeri Baytan Eşki ve kurban bundan da uza Diğer her an Azeri Baytan Adı ve kurban Ama ben görürüm Demirsiz bir de uzadan sana kurban Diğer her an Azeri Baytan Adı ve kurban Ya ebel fez Olmağa aman cebela Gelmürem serbest Olmağa aman cebela Gelürem kerbena Olmağa aman cebena Gelürem kerbena Havçun ödemlel otela Gelürem kerbena Havçun ödemlel otela Gelürem kerbena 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 Hamı desin analarım bacılar Acılarım, kardeşlerim, herkes desin, herkes desin. Kerbela, Kerbela. Kerbela, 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 Kerbela. Bela olmağa amal cebela. Gelürem Kerbela, olmağa amal cebela. Gelürem Kerbela, havçın edem lalotana. Gelürem Kerbela, Havçun edem lalotana Gelürem Kerbela, Kerbela, Kerbela Kerbela, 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 Kerbela İş kurban, canım kurban Kerbela, Kerbela, Kerbela Kerbela, Kerbela Kabe'ni heyretten koyup Hasan altın senin Kabe'ni heyretten koyup Hasan altın senin Vade-i Sina demeger Eref altın senin Vade-i Sina demeger Eref altın senin Zemzem-i şermende eder Bu feratın senin Zemzem-i şermende eder Bu feratın senin Sende yedem sey o safa Gelürem Kerbela Sende yedem sey o safa Gelürem Kerbela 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 Allah'a kurban olum Kerbela Eşkü ve kurban Kerbela Kerbela Her dem inanım bu kadar Şeref o şenli var Harda midanım bu kadar Şeref o şenli var Asgari şeşma hekimin Kuzu kurbanı var Hansi kalilin de gülüm Bela subhanı var Hansi kalilin de gülüm Bela imkanı var Teşne zabihem be kafa Gelürem Kerbela Teşne zabihem be kafa Gelürem Kerbela, Kerbela
hürmetine. Mene göre yok eyvallah, ben kimim? İmam Hüseyin hürmetine. Çünkü buna, hamı buna bakır, hamı buna bakır. Hamının burada gözü var. Ele ele ki sen Hüseyin'si olmaz bir. Subut ele sana canım kurma. Kerbela, Kerbela. Sende sipehrin günü tek bataram Kerbela. Sende sipehrin günü tek bataram Kerbela. Asgari Allah'ım sinema yataram Kerbela. Asgari Allah'ım sinema yataram Kerbela. Öz kanımı toprağı ver kataram Kerbela. Öz kanımı toprağı ver kataram Kerbela. Ta olasan havcı şefa. La ta olasan havcı şefa. Gelirem Kerbela, Kerbela. Kurban olur. Kerbela, Kerbela, Kerbela. Sine, sen de amanet yemisi salacaklar yine. Bal bana bal yit balası düşeceymiş güne. Sen de emel fen satacak suyu bir tükeler. Sen de emel fen satacak suyu bir tükeler. Vermece Abbas'ı feda gelirem Kerbela. Vermece Abbas'ı feda gelirem Kerbela. Kerbela, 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 öleceğim kardeşim, izzet ile nereden ele düşeceğim bir başım. İzzet ile nereden ele düşeceğim bir başım. Olmağa teslimi gaza gelirem Kerbela. Olmağa teslimi gaza gelirem Kerbela. Kerbela, Sagareyna, imam Sagareyna, Sirotun Harameyna, Sirotun Harameyna, Hami aşıklarına, selam olsun Hüseyin'e, Hami aşıklarına, selam olsun Hüseyin'e, imam Sagareyna, imam Sagareyna, Sirotun Harameyna, Sirotun Harameyna. Hami aşıklarına selam olsun Hüseyin'e. Hami aşıklarına selam olsun Hüseyin'e. Ha şah selamun aleyh. Hüseyin selamun aleyh. Aleyh şah selamun aleyh. Benim sesimi eşilenler. Şah selamun aleyh. Hüseyin selamun. Bir elimi kaldır selam eder İmam Hüseyin'e. Her yerde sen. Mun aleyh şah. Hüseyin şemse hudadır, zebihem de gafadır, reise şuhadadır. Hüseyin femzi tenitle, cüli ahli kisadır. Onun türbeti paki, hami derde devadır. Hami şahlar Hüseyin'in kapısında gedadır, kapısında gedadır. O yer ki vatan etmiş, adı Kerb-u Beladır. Ecev Ali Beladır, onun sekfi teladır. Hemen cümbedin hatta beraberde duadır. Deri kiblede Musa, seri sahnede İsa.
ایسال دریگی بلدم او سال سری زهنی ده ایسال اون کفشی کنینده دوران حضرت یحیا سپیرر حرم اینیم سپیرر حرم اینیم توزون مریم و سارا توزون مریم و سارا شاه سلامون علی Ne görün? Bir daha can selamun aleyk. Hüseyin selamun aleyk. Şerifi, siler gemri şerifi. Tozun Meryem o sahra, mehremler olanda. Gelir Hazreti Zehra, kesilmiş boğazından. Hüseyin'in öper eyvan, Hüseyin'in öper eyvan. Töker göz yaşıyorsun, yarasında bu devam. O Siddiqe'ye kübrav, o Umseyye'ye hurav. Diğer mahşer önünde, ölen elde Hüseyin var. Ölen elde Hüseyin var. Ölen elde Hüseyin var, ölen elde Hüseyin var, ölen elde Hüseyin var. Görer kabrün içinde yatıp doğranan azap, görer kabrün içinde yatıp doğranan azap. Çeker zedha Hüseyin'e, imam-ı sadaleyne, sirat-ül haremeyne. Hami aşıklarına selam olsun Hüseyin'e, selam olsun Hüseyin'e. Şah selamun aleyh, Hüseyin selamun aleyh. Şah selamun aleyh, Hüseyin selamun aleyh. Şah selamun aleyh, Hüseyin selamun aleyh. Bir daha şah selamun aleyh. Hüseyin eşki biladan, rıza oldu beladan. Hüseyin eşki biladan, rıza oldu beladan. Bela sahnesi doldu, ferazanda tutadan. Bela sahnesi doldu, ferazanda fedadan. Hüseyin düştü cümehden, kurucandı minadan. Deye toprağa açsın, keçer mağzı tanadan. O halbet gahi minav, zelalendi zelalden. Düşüm cilveyi canam, musafiste semadan. Hüseyin guslu tevafin, edip huni hudadan. Hüseyin guslu tevafin, edip huni hudadan. Kutub camiye ihram, Hüseyin kanlı minadan. Hüseyin secde zamanı, Hüseyin secde zamanı. Hüseyin secde zamanı. Çıkan canı ve kurban, yaşıl şişede erşe. Ceden kanı ve kurban, ceden kanı ve kurban. Şah selamun aleyh, Hüseyin selamun aleyh. Şah selamun aleyh, Hüseyin selamun aleyh. Telesme, şah selamun aleyh, Hüseyin selamun aleyh. Bir daha şah selamun aleyh, Hüseyin selamun aleyh. Bir daha kısardım, şah selamun aleyh. Hüseyin selamun aleyh. Geldi sakkal, sözü yazdım şerefunla sadına. Üreğim bağlıdı bu sahibi ihsan sadına. Bir yerde kalın, bir yerde kalın, size kurban. Dağlışmayın benim fikrimi, zemirin özüze kurban olun. Geldi sakkal, sözü yazdım şeref onla sadına. Üreğim bağladı bunun sahibi ihsan sadına. Göz açan günden ele aşıkken Hacı Abbas adına. Ben kimem? İşkine alem dolusu müşter var. Gör Hüseyin'in ne kadar
نوکرین نوکری وار ای ابوالفز ای رئیس زمره اهل ویلان عبد صالح من سبیل الله سنه اتمیش عطا نهری آلدون اتمدن سو نفس و عالم فدا سو کنارنده سو سو سگا سلام olsun sana سلام olan bir iki bekstirem ağamın adıyla məclisi son eliyem çünkü derdi olanlar var herkesin kalbinde bir niyeti var Allah kimin kalbinde ne niyeti var revayele selam olan Muhani tabeden evvel fazlasın Allah buna kulak asın İki yüzün kol itenden düşen evvel fazla Selam ola bitilen gaddine sınan başına Amudi cebri ile fergin öper evvel fazla Selam ola dağlan meşrine axan qanına Göz üstə üç bəroxa yer verən əbəl fəzlə Salam o zəhmətlə tərpənən dodaqlarına Şəhid olan da Hüseyn vay deyən əbəl fəzlə Aləm sənə qurban olsun əbəl fəzlə Qoy bunu bir də oxuyayım Salam o zəhmətlə tərpənən dodaqlarına Şəhid olan da Hüseyn vay deyənə bən fəzlə Oxu çəkəndə başın əydi düşdü əmmamə Ən astı rubə huzab o zəbərə bən fəzlə Deyəndə başın əhən Hüseynin əsli dizi Allah köməyi mənimdən getdi Allah Allah qardaş mənimdən getdi Deyəndə başın əhən Hüseynin əsli dizi Qanağla bir hamı dəşdə o qəmərə bən fəzlə At üstə ləngərə düşdü O yaralı peykər Baxıb gülürdü ədi dövrədə də bən fəzlə Ay Allah Yıxıldı atdan Ayağı rükabə bənd oldu Tələkcə fasidi etdi əməl əməl fəzlə Üzün üstü Üzünün üstə süründü Uqabə getdi dizi Qəzavət eylədi nə zülm oldu əməl fəzlə O səf Dalında qaçıb gizlənən münafiqlər Hərif olubdu da qolsuz bədənə bən fəzlə Biri deyirdi bədəndən qoldu mən sandım Ay Allah nə zülüm olub Biri deyirdi bədəndən qoldu mən sandım Mənəm cəmaət içrə zülm edənə bən fəzlə Biri deyirdi bunun məşqini mən oxlamışam Mənəm o gündüzü tor eyliyənə bən fəzlə Eşitdi məşqin adım tazələndi yarələri Yaratdı su sözü ayrı mühələ bən fəzlə Yadına düşdüm yerlər su cami əllərdə Ay Allah baxırdı bülbülü şiirin sükən Ya imam-ı zaman əbəl fəzlə Dilim dodağına sütdü yerdi mən sütdüm Ümidi var idi o yasəmənə bən fəzlə Alışdı qəlbi dedi Dada gəl Hüseyn ölürəm Özüm getir bu xəcalət ölənə bən fəzlə Allah nə sözlərdir bunlar Hüseyn Gözündən irad düşmüşəm üzüm üstə Görüb şəbadət edir hər görənə bən fəzlə Hüseyn Sağalımı yan yaramı sən gətir özündə varsın ver Mənim yaram sağalar sən gələndə ay qardaş Dolubdu gözlərimə qan Hüseyn gözündən irad Axır bədənim tərpənəndə ay qardaş Dedim mən öz özümə qaldı qardaş
başım yalnız, başıma nofela budi deyende. Ay kardeş dedi başından ağan, kalbe anan kurban evvel. Onda geldi o gece dedim, onda geldi bir kalbin sesi geldi. Başından akan kanıma anan kurban, yaralı başımıza röpende. Ay kardeş aşktık dedem bu kana batan, bayrağı bazım Zeynep anama her yaparsın. Gedem de ay kardeş bundan da zahmetim tamamdı. Değerli ağam seyyidim bizi dua eleyecek. İnşallah o zaman idi ki İmam Hüseyin ağa çok üşüdümsüz bu razelerim. Geldi evvel fezdim başının üstüne. Ele dedik kardeş hoş halü ve anam Zehra'nı Kerbela'ya davet elemişsen. Ahı ben anam Zehra'ya son anında ayaklarından öptüm dedim nene Zehra. Ayağını öpürem Kerbela'ya tez gelesen. Beni o korkulu çölde yubatmayasan. Anacan amma benim nenem Zehra gelip senin başımın üstüne. Ah hoş olsun Ali Mehmet Bey. Onda İmam Hüseyin ağa Ebel Fezli'nin gözlerinin kanı sildi. Bir söz dedi ağa, bir söz dedi İmam Hüseyin'e. Hele dedik sen bir dakikada tez geleydin anon Zehra buradaydı kardeş. Hüseyin söze bak, ay söz ehli. Hüseyin anamın mülbenin edip tarif. Bu hamam dağsı daldı ay kardeş. Ana Faridi arızım görem anımı. Fikrederdim zamandı. Hiç ziyaretim senden soracağını almak gayretim yol vermedi. Gayretim yol vermedi ki senden ben anamı soracağım. Ama bak hala anamın mülbenin edip derim. Bu hamam da sitandı ay kardeş. Faridi arızım görem anımı. Fikrederdim zamandı. Ay kardeş indim gelmişti başımın üstüne. Geldim gördüm çamardım. Her yerde sen uca sesle ya Zehra. Ya Zehra. Ya Zehra. Allah kabul eylesin. Allahümme salli ala Muhammedin ve ali Muhammed. إلهي بحق الحسين علي بن الحسين وأولاد الحسين وأصحاب الحسين إلهي سنة أنبري بجن أشورا جني وخانم زينب لن إمام حسين أخالنا كي إلا بلن بو عندن الله كسمز بو عندن بلن كي خانم زينب جلدي gördü kardeşi yaralı uzak. Geldi dayandı kardeşinin beraberinde. Neçə cümlə dedi, bak elə dedi. Dedi, əəntəl Hüseyin. Əəntə həmana, əəntə rəcana. Əəntə İbn-i Resulillah. Və İbn-i Fatümət-i Zahra. Ki Hüseyin sənsən. Bizim ümidimiz Hüseyin sənsən. Bizim himayədarımız sənsən. Sensen peygamberin oğlu Hüseyin, sensen hanım Fatıma'nın oğlu Hüseyin. Hanım Zeynep bundan demek istedir ki Hüseyin, bu peygamberin kucağında, valla bu kitaplarda senedi de var, peygamber giderdi rükuya, secdeye. İmam Hüseyin ile İmam Hüseyin oturardı onun küreğinde. Secde, rükusu secdeni uzadardı. Üçten Subhanallah deyip diğerdi beş, diğerdi yetti, diğerdi dokuz. Uzadardı ki Hasan ile Hüseyin birden yıkılar. Bu tür büyütmüştü onları Peygamber sallallahu aleyhi ve sellem. Bu tür büyütmüştü onları Hazreti Ali. Bu tür büyütmüştü onları İmam Hazreti Fatıma-tü Zehra. İlahi sana veririm o adların çektiğimiz böyüklere, ağalara, mesullara, peygambere, ağalı peygambere
Sən an verim ilahi Qur'an'a, Qur'an'daki əzəmətli adlar var. Xüsusilə ism-ül-əzəm olan verirəm sən ilahi. Bu məclisi, bu əzadarlığı, bu məclisləri özün bizdən qəbul edə. İlahi, sən özün şahidsən. Bizim ancaq və ancaq bu məclislərdə bircə arzumuz var. İmam Hüseyin əleyhissalamın əzadarları siyasına düşəyik. Ondan başqa bir şey istəmir. Qiyamət günü, çünki Peyğəmbər sələvatullah Hüseyinə baxırdı, ağlayırdı. Xanım Fatimə dedi ki, babacan, mənim oğlumun bir eybi yoxdursa, ona niyə baxıb ağlayırsın? Peyğəmbər sələvatullah deyirdi ki, qızım, bir zaman gələcək, o zaman mən də olmaram, sən də olmarsan, Əli də olmaz, Həsən də olmaz, bu balamı susuz Kərbəla çölündə doğrayalım. Xanım Fatimə deyirdi ki, atacan, bəs biz olmayacaq, balama kim əza saxlayar? Peyğəmbər deyirdi ki, qiyamətə qədər möminlər olacaq, onlar Hüseynimə əza saxlayacaq. Ancaq bizim hədəfimiz budur, Allah sən şahidsən ilahi. Yalnız və yalnız bu söz bizə şamil olsun. İlahi, özün bu əzadarlığımızı qəbul edin. İlahi, bizi bu məhəbbətlə yaratmışsan, bu məhəbbətlə yaşat, bu məhəbbətlə dünyadan apar. İlahi, bizi Hüseyindən ayrı salın. Hüseyin ziyarətindən ayrı salın. Hüseyin məhəbbətindən ayrı salın. Hüseyin şəfaətindən ayrı salın. Qəbrimizin birinci gecəsi o çətin gecə, o ağır gecə ki, heç kəsə dağda çatmadığı gecə. Yalnız insan və əməlləri olan gecə ilahi Hüseynimizin, İmam Hüseynin nuru ilə qəlbimizi, qəbrimizi işıqlandır. İlahi pərverdigar-ı aləm, an görürsən izzəti və cəlalıbə bu məclisin nizamla, intizamla kesməsində hər kəsin zəhməti oldu ilahi. Onların özlərini istəyənlərin dünya və ahirətdə xoşbəxtdir. Dünyadan gedənlərin ruhu şad elə. Və necə ki, bu 10 gecəni, bu günü ki, dünən də dedim, üzümüzü ağ eləmişsiniz, Allahsın üzünüzü ağ eləsin. Başımızı uca eləmişsiniz, Allahsın başınızı uca eləsin. Başqa şeylə yox, ancaq nizamla, intizamla, sözə baxmaqla, tərtiblə, inşallah yenə də buradan gedəndə xahiş edirik. Yolun qırağı ilə çalışa gedək ki, maşınlara mani olmayaq, bizə görə heç kəs əziyyət çəkməsin. Allahın görə izzətinə, cəlalına bu məclisə gəlib və gəlişi ilə ziynət verənlərin, ilahi, özlərin istəyənlərin dünya və ahirətdə xoşbəxtdir. İlahi, bu məclisdə iştirak edənlərin, dünyadan gedənlərin ruhu şad elə. Xəstələri varsa xəstələrimizlə bağım şəfa ver. Dərdi olan, möhnəti olanlar var, maddi mənəvi sıxıntısı olanlar var, xəstəli olanlar var, xəstəsi olanlar var. İltimas edirlər ilahi. İmam Hüseynin əli ilə bu gün onların dərdinə dərman elə. İlahi pərverdigar-ı aləm. İmam Sadiq əleyhissalam dedi ki, kim üç dəfə desə ki, ilahi bidəmil məzlum, üç dəfə desə ilahi sənam verən məzlum qana, Allah onun duasını rədd eləməz. Biri soruşdu, Peyğəmbər balası, o hansı qan? Dedi o, Kərbəlada axın əli əsrəm. İlahi biz de bugün üç defa diyoruz. İlahi bidəmil məzlum. İlahi bidəmil məzlum. İlahi bidəmil məzlum. O evlərin ki, evladı həsrətlilər var evlər ki, ilahi tezliyinə salih və salim evlatlar nəsib edir. Ve xüsusilə evlada görə iltimas edirlər. İlahi onların arzularını ver ki, ilahi cavanlarımızı xoşbəxt edin. Balalarımızı xoşbəxt edin. İlahi pərverdigar-ı aləm hər cəhətdən bu günləri bütün dünyada problem var, qlobal problemlərdir, əzizlərim. İstər sosial, istər iqtisadi, istər və s. Bunlar hamısı qlobaldır özlər. Bir yerə aid deyil, bir ölkəyə aid deyil. Bu, bütün dünyada gedən prosesdir. İlahi, sənə verir izzəti və cəlalı və özün bu çətin zamanda, bu qlobal problemlər olan zamanda ilahi Azərbaycanımıza xeyri və bərəkətli nazir edin. Və əmin amanlığı bizə çox görmün. Cavanlarımızın ruzu yolların açığına, halal ruzuları yetirginə, elm dalınca, halal ruzu dalınca evindən çıxan bütün balaları, cavanları xoşbəxt edin. Bizim gələcəyimiz cavanlarımızdır, balalarımızdır. İlahi, onların qəlbində elmə, dinə və vətənə olan məhəbbəti günü gündən artır. Çünki bizim xoşbəxtliyimiz bu üçü bir birlikdədir. Vətənpərvərlik, elm və din. Bunlar birləşsələr, o zaman biz xoşbəxt olacaq inşallah.
Yoksa elim oldu, din olmadı, o bomba düzeldir, insan öldürür. Din oldu, elim olmadı, cahil olur, gelir terör edir, özüm partladır. Ona göre gelip elimle din birlikte ola. Hemşe duamız budur. İlahi, cavanlarımızın, balalarımızın kalbinde elime, dine, vetene, torpağa olan mühabbeti artır gibi. Amin. İlahi validenlerimiz ki dünyasını değişik ruhları şad ile. Amin. Validenlerimiz ki hayatlarda ilahi olarak uzun ömür can sağlığı əta elə. Validenlerimizin günahlarını bağışla. Ölənlərimizin günahlarını bağışla. Üstadlarımızın günahlarını bağışla. Bizim elimizden tutup bize harf öğreden rəhmətli Fatma müəllimdən tutmuş ta bütün müəllimlerimiz, ustadlarımız ki hakları var boynumuzda, ilahi onları rəhmət elə. Hayatta olan ustadlarımıza uzun ömür can sağlığı əta elə. İlahi pərverdigari alam bizim kalbimizi, ruhumuzu, beynimizi ilahi Kur'an nuruyla, Ehl-i Beyt mühabbetin nuruyla, ilahi öz mühabbetin nuruyla ışıklandır gibi. İlahi perverdigari alem kendimize, elimize, obamıza, vətənimize yaman günler gösterme gibi. İşgal altında olan torpaqlarımızın azad olunmasında bize kömək ol gibi. Əsker balalarımız ki vətənin keşiğinde de ilahi, ümumiyyətlə əskerlerimiz ve her məqamda olur. Bu vətənin, bu torpağın, Azərbaycanın səklənməsi üçün çalışanları ilahi hifz elə gəl. İlahi vətənimizin, dinimizin düşmənləri məhv-i nabud elə. Dünyanın hər yerində La ilahe illallah Muhammed Resulullah ve Aliyyü Aliyyullah şuarını uca elə. İlahi pərverdigari alam şəhidlərimizi Kərbəla şəhidlərindən ayrı salma gəl. Şəhidlərimizin ruhu bizim haqqımızda razı ve xoşnud elə. İlahi pərverdigari alam sonuncu duamdır. İlahi Rəbbimiz, Xaliqimiz sənsən. Xeyrimizi də, zərərimizi də sən bilirsən. Nə xeyrimizə desə haqqımızda müstəcab elə. Nə zərərimizə desə bizdən uzaq elə. Allahümə sallə alə Muhammedin və alə Muhammed. İlahi təqəbbəl minnə əzəənə və duaənə və bukaənə və şfi mərdənə və qzi həvaicənə və əncil fi fərəci mollana. Həkim tibbi yardım maşını, təcili yardım maşını var saat 8-ə qədər. Kim həkimdən məsləhət edir, kim qan verməyə salihdirsə, yəni icazə varsa ona, sağlamdırsa, onlar qan versinlər inşallah. Çünki biz Hüseyin aşıqları qanımızla da İmam Hüseyin əleyhissalam necə qanı ilə bütün bəşəriyyətə nicat verdi, qanı ilə bütün ürəklərə qüvvət verdi, qeyrət verdi, şücaət verdi ki, bu günləri də ondan ilhamlanıb vətən yolunda, torpaq yolunda, din yolunda bizim qeyrətli cavanlarımız şəhadətə hazırdılar. Bəli, İmam Hüseyin necə qanı ilə həyat verdi, biz də Hüseyin aşıqları gələk qanımızla həyat verək, qanımızı boş yerə axıtmayaq. Bizim verdiyimiz qanla bir körpə əgər nicat tapsa, şükürlər olsun Allah'a. Allah'ın verə izzətinə, cəlalına Allah bu məclisi, bu əzadarlığı qəbul eləsin. Bu məclisin savabından, bu məclisin bünövrəsini qoyan, kəndimizdə bünövrəsini qoyan o böyük kişilərin ruhlarına da hediye eylesin inşallah. Bi haqqı Muhammedin ve alih ve bi haqqı l-Fatiha'da nasıl olur.